Elektron kənd təsərrüfatı informasiya sistemində 370 minə yaxın fermer öz payızlıq əkinlərini bəyan edib. Prosesin sürətləndirilməsi üçün nazirlik bölgələrdə vətəndaşlara səyyar xidmət göstərir. Xidmətlər bölgələr üzrə qrafik əsasında aparılır. Növbəti səyyar xidmət Göygöl rayonunun Qırıqlı kəndində təşkil olunub. 2020-ci ildən başlayaraq aqrar subsidiyalar elektron kənd təsərrüfatı informasiya sistemi üzərindən verilir. Fermerlər subsidiya almaq üçün öz əkinlərini ektisdə yaratdıqları şəxsi kabinetə daxil olaraq əkin məlumatlarını, torpaq sənədlərini ora daxil etməli, torpaq sahələrini seçməli və hansı məhsulu əkdiyini həmin sistemdə bəyan etməlidir. Fermerlər öz əkin məlumatlarını bəyan etdikdən sonra elektron ərizə formalaşır. Fermer ərizəni təsdiqləyənə qədər həmin məlumatlarda dəyişiklik edə bilər. Bu dəyişikliklər həm torpaq sahəsinin miqyasından, sahəsindən bağlı ola bilər, həm əkilmiş məhsulu dəyişdirə bilər. Arpa əkibsə, tutaq ki, sonradan hansısa bir səbəbdən yenidən bir buğda, yonca, nəsə əkibsə, onunla bağlı məlumatları dəyişə bilər və artıq məlumatlar təsdiqləndikdən sonra monitorinqə yönləndirilir. Kənd Təsərrüfatı Nazirliyi tərəfindən monitorinq başa çatdıqdan sonra fermerlərə düşən subsidiyalar onların birbaşa fermer kartına köçürülür. Vüqar Hüseynov bildirib ki, fermerlər 2020-ci ildə ödənilmiş subsidiya vəsaitlərinin fermer kartında qalmış hissəsindən gələn ildə istifadə edə biləcəklər. Və fermerlər bu fermer kartındakı vəsaiti sırf kənd təsərrüfatı məqsədinə istifadə etməlidir. Bunun üçün fermer kartına köçürülən vəsaitin təxminən 25% nağd formada istifadə oluna bilər, 75% isə qeyri-nağd formada reallaşdırılır. Fermer həmin vəsaitdən təsisatçılardan toxum, gübrə, pestisit, herbisit, tinc almaq üçün istifadə edir adətən və bunun üçün artıq həmin təsisatçılar elektron kənd təsərrüfatı informasiya sistemində qeydiyyatdan keçiblər və o qeydiyyat əsasında təsisatçılar post terminallarla təsis olunubdur və fermerlər həmin post terminallar vasitəsilə subsidiya məbləğini təsisatın hesabına köçürərək gübrə, tinc, pestisit, toxum, herbisit ala bilir. Bu il ilk dəfə bu sistem tətbiq olunduğuna görə təbii ki, müəyyən çətinliklər vardı, xüsusilə də fermerlərin məlumatlandırılmasına bağlı müəyyən çətinliklər var idi. Bu çətinliklərə görə və xüsusilə də pandemiya ilə əlaqədar karantin rejimi tətbiq olunduğuna görə fermerlərin bir qismi bu il fermer kartlarına köçürülən vəsaitdən istifadə edə bilməyiblər və Kənd Təsərrüfatı Nazirliyi bu amili nəzərə alaraq müvafiq qərar qəbul edib və qərara əsasən fermerlər 2020-ci ildə aldıqları subsidiyaları hansı ki qalıq subsidiya qalıb istifadə edə bilmirlər, həmin məbləği vəsaiti 2021-ci ildə də kənd təsərrüfatı məqsədinə istifadə edə biləcəklər.